Gənclər və İdman Nazirliyinin Çempionumuz layihəsi çərçivəsində Gəncədə növbəti görüş baş tutub. Bu dəfə Taekvando üzrə idmançı, məşqçi və hakim məktəblilərlə bir araya gəlib. 27 nömrəli tam orta məktəbdə keçirilən tədbirdə Taekvando üzrə Avropa və 5 qat ölkə çempionu, müxtəlif beynəlxalq turnirlərin qalibi və mükafatçısı İmran Zalıv, onun məşqçisi Arif Xəlilov, eləcə də əməkdar məşqçi 3-cü dan qara kəmər sahibi hakim Şahmar Nağıyev kariyera, nailiyyətlər, bu idman növünün sirləri haqqında fikirlərini paylaşıblar. Vurğulanıb ki, Koreya döyüş sənəti olan bu idman növü Azərbaycanda ən populyar növlər sırasındadır və Taekvandoya kifayət qədər maraq var. Tədbirin sonundakı hissəsində qonaqlar şagirdləri maraqlandıran sualları cavablandırıblar. Layihə çərçivəsindən növbəti aylarda da Gəncənin tanınmış idman simaları ilə görüşlər təşkil ediləcək.